Musiqi sənətimizin ən utancaq, ancaq ən cüssəli, ən hündür boylu bir sənətkarı, dostu, bizim ərzimiz Nemət Ərəboğlunu mən dəvət eləmək istərdim. Bu da bizim həmrəyliyimizin bir nümunəsi Şirvan Torpağı.
bilmiyorsunuz, çünkü sizin de fikirlerinizi Allah Şemsi İmamoğlu'na bağlı. Evvela, ben öz teşekkürümü bildirim Dünya TV'nin rehberliğine, emektaşlarına, sizlere, bizi de sahip bu özel dahi... Mikrofonu yakın tutun zahmet olmasa. Özel dahi insanın adını davet eylemişsiniz. Allah Şemsi müəllimə rahmet eylesin. Büyük dahi sənətkar olub, əvəz olunmaz sənətkar olub. Ona görə İsrafil qardaşımıza, alim qardaşımıza da təşəkkür edirik. Bizi sahib bu böyük dahi insanın ad gününə dəvət edəmişsiniz. Ona görə öz minnətdarımı bildirirəm. Dünya TV-nin rəhbərliyinə sizə bir daha öz təşəkkürümü bildirirəm. Allah rəhmət eləsin. Siz də sağ olun, var olun ki, belə sənətkarları unudulmağa qoymuşsunuz. Ona görə sizə də öz minnətdarımı bildirirəm. Biz sizə təşəkkür edirik. Var olasınız. Sağ olun.